Dəyərli izləyicilərimiz, kirayə verilən bir ev çəkəcəm sizin üçün, bağ evi. Qəbələnin ən elit nüksələrindən birində yerləşir, tam mərkəzdə. Belə bir gözəl hovuzumuz, həm filtrli, həm isitməsi olan, gözəl şəlaləsi olan, çox gözəl bir həyət evidir. Qeyd etdiyim kimi, iki mərtəbədən ibarətdir. 8-10 nəfərin tam qala biləcəyi bir həyət evidir, özü də qiymətdə çox münasibdir. Həyətində sağ üzəl hamam otağı, belə bir gözəl besedkası, mangalı, samavarı, yəni kirayə üçün lazım olacaq hər bir şey var bu evin. Dəyərli izləyicilərimiz, evimizin içərisini təqdimatını edeyim sizə. Çox münasib qiymətədir. Evimizin ümumi görünüşü, gözəl dağ mənzərəsi, indi operator bu tərəfə gəldi, qarşıdan çəksəydi çox gözəl olardı, ev yox. İçərisini təqdimatını edək sizin üçün. Evimizdə ilk öncə sol tərəfində yay mətbəxi kimi istifadə oluna biləcək bir otağı var, çox gözəl sərin, kondisioneri var, bütün avadanlıqlarla, elektronik avadanlıqlarla təchiz olunub, qabı, qacağı, hər bir şey var. Gəldiniz rahat kirayə qalmaq üçün ideal bir variant. Qarşıda sanuzel hamam otağımız, isti suyu, belə deyək də, işığı, qazı, hər bir şeyi 24 saat, yəni daim, hər bir şeyi var. Evimizin ikinci mərtəbəsində 4 yataq otağı mövcuddur. Bir zal, mətbəq ilə birgə. Sağda birinci yataq otağımız. Məşallah, mebelləri hamısı təzə. Yeni istifadəyə verilmiş bağ evimizdir. İkinci yataq otağımız. Bütün otaqlarda kondisioner quraşdırılıb. Üçüncü yataq otağımız. Evdə Wi-Fi, televizor, kondisionerlər, soyuducu. Yəni, lazım olacaq hər bir şey var. Və dördüncü, sonuncu yataq otağımız. Dəyərli izləyicilərimiz, bu bağ evimiz çox münasib qiymətə verilir. Qiymətin qeyd eləmirəm, çünki gün sayına görə dəyişəcək. Amma belə bir şey deyim ki, hal-hazırda bu qiymətə rayonda demək olar ki, belə ev yoxdur. Yəni, çox münasib qiymətə verir. Öz dostumuzdur. Çox sağ olsun, təqdimatını dedi, edərsiniz. Gün sayına görə dəyişəcək. Yəni, minimum, amma qeyd edim ki, ailələr. Ancaq ailə qəbul olunur. 8-10 nəfər tam rahatçılıqla qala bilir. Gün sayına əgər çox olarsa, daha çox endirimli qiymətlə suna bilərik sizə. Ətraflı məlumat üçün səhifəmizdə nömrəmiz qeyd olunur. Kirayə Qəbələ rayonunda, İsmailiyədə, Qəbələnin kətlərində, harada ürək istəsə, kirayə evlərimiz mövcuddur, bizimlə əlaqə saxlaya bilərsiniz.